Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Mələk xanım Məyubovanın ad günüdür. 59 yaşı tamam olan xanəndəni qızı Nəzrin sosial şəbəkədə təbrik edib. Nəzrin anası ilə şəklini yayımlayaraq, ürəyimdəki bütün arzuları yazsam burada yer olmaz. Nə yaxşı ki varsan, nə yaxşı ki sənin qızınam. Həmişə yaşa, yarad, canın sağlam, ömrün uzun olsun. Doğum günün mübarək anacan sözlərini yazıb.